İnvestaz investisiya şirkəti sizi salamlayır. Avropa Mərkəzi Bankının toplantısı zamanı sədr Christine Lagarde'ın hədəf 2% inflyasiya çatana qədər mövcud faiz dərəcələrinin qorunub saxlanacağına dair səsləndirdiyi fikirlər sonrası avro-dollar cütlüyü uzlaşmaqdadır. Funt-dollar cütlüyündə isə korrektiv artımlar müşahidə olunur. Cümə axşamı AMB'nin toplantısı sonrası 1.1750 hədlərinə qədər uzlaşan avro-dollar cütlüyü hazırda 1.1770 səviyyələrində mübadilə olunur. Təhlillərə əsasən qiymət 1.1756 həddini aşağı doğru qırsa, enişlərin 1.1737 və 1.1704 hədlərinə qədər davam edəcəyi proqnozlaşdırılır. Funt-dollar cütlüyünün qrafikinə H1-də nəzər yetirdikdə qiymətlərin bağlaşdığını şahid oluruq. Lakin artım tendensiyasının divergensiya ilə müşahidə olunduğunun şahid oluruq. Təhlillərə əsasən qiymət 1.3736 səviyyəsini aşağı doğru qırsa, növbəti dəstək hədləri kimi 1.3704 və 1.3654 hədləri çıxış edir. Dolların dünya birjalarında qüvvətlənməsi fonunda qızıl uzlaşmaqdadır. Hazırda 1804 dollardan təklif olan qiymətli metalın bir unsiyası dəyəri 1799 dolların altına düşərsə, 1785 və 1772 dollara kimi uzlaşa bilər. Əlavə məlumatlar üçün investaz.az/xəbər saytına müraciət edə bilərsiniz. İnvestaz investisiya şirkəti sizə yatırımlarınızda uğurlar arzulayır.